Rusiya müşahidə məntəqələrini gücləndirmək üçün Suriyaya 300 hərbçi göndərib. Yeni Avaz Komlenta Ruya istinadla xəbər verir ki, bu barədə Rusiya-Suriya Ortaq Müşahidə Məntəqəsinin rəisi Mayor Dmitri Sumsov məlumat verib. O bildirib ki, Rusiya ordusu bölgədə atəşkəsi nəzarət edir və yerli əhaliyə hər cür yardım göstərirlər. Xatırladaq ki, 2011-ci ilin mart ayında Suriyada vətəndaş müharibəsi başlayıb. Rusiya hökuməti müxalifətçilərə qarşı Bəşər Əsəd hökumətinə dəstək verir. Lənkəran rayonunun Göyşaban kəndindən vətən müharibəsinə könüllü olaraq qatılan Mirzəzadə İbrahim Rüfətoğlu bugün vəfat edib. Yeniyavaz.com reporta istinadən xəbər verir ki, mərhum 2 gün əvvəl səfərbərlik üzrə hərbi xidmətdən tərxis edilib. İlkin məlumata görə onun səhhətində problem yarandığı üçün iynə vurulub. İynədən sonra anafilaktik şok keçirən İbrahim Mirzəzadə dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. Ötən gün Prezident Rəcəb Tayyip Erdoğan da gələcəkdə Qarabağda sülh məramlılarının varlığı və iştirakı olmadan proseslərə hazırlaşmağın gərəkli olduğunu bəyan etmişdi. Yeni Sabah az xəbər verir ki, politolog Azər Qasımov bildirib ki, Türkiyə Rusiyanın sülh məramlı adı altında hansı siyasəti həyata keçirdiyini, gizli planlarının olduğunu yaxşı anlayır. Ekspertin sözlərinə görə Rusiya həqiqətən də sülh məramlı missiya adı altında Qarabağda Azərbaycanın suverenliyini şübhə altına alan fəaliyyətlərlə məşğuldur. Sülh məramlıların statusu vacib məsələdir. Bu boşluqdan istifadə edən Moskva özbaşınalıqlar edir. Bu məsələnin Türkiyə tərəfindən gündəmə gətirilməsi bizim üçün çox vacibdir. Zamanla elə bir siyasi vəziyyət yaranacaq ki, Rusiya Türkiyənin regiondan çıxması üçün özü də buradan çıxmağa razı olacaq. Türkiyə bunun üçün nə lazımdırsa edəcək. Erdoğan'ın Putin'e sülh məramların lazım olmayacağı dövrün geleceğini işittirmesi buna sübutdur. Türkiye prosesleri Rusya ile beraber seviyede masaya çıkarır. Ankara heç vaxt Rusya büyük dövlətdir, onunla hesablaşmaq lazımdır kontekstinden çıxış etmir. Doğru hesab ettiği yoldan geri çekilmir. Tabii ki bu karkurana isteyene nail olmaq heç kimle hesablaşmamaq anlamına gelmir. Siyasette harda durmağı bilen tərəf kazanır. Türkiyənin dərin dövlət ağlı strateji planlama və oyun qurmaq qabiliyyətinə arxayın olmalıyıq. Əminliklə deyə bilərəm ki, Türkiyə Rusiyanı Azərbaycanda neytrallaşdırmağın yolunu bilir və bunun üzərində işləyir. Yetər ki, biz Rus xofundan azad olaq. Türkiyə regionu yerləşdikcə bizim maraqlarımızı daha uğurla qoruyacaq. Bundan xəbərimiz olmaya bilər, əsas oldu ki, bizim Türkiyəyə inamımız tam olsun. Şuşada qələbə əldə olunandan sonra Prezident Rusiya faktorunu nəzərə aldı. İstəsəydi bir gündə Xankəndiyə də, Laçına da, Kəlbəcərə də daxil olardı. Amma bunu etmədi. Görün, prezidentimiz necə ağıllı insandır. Əgər o ərazilərə daxil olsaydı, Rusiya kənarda qalacaqdı. Yeni Sabah az xəbər verir ki, bunu Yeni Azərbaycan Partiyasının sədir müavini Əli Həsənov deyib. Həsənov bildirib ki, bu düzgün addım idi. Prezident Rusiyanın Putinin hörmətini artırdı. Sağ olsun, Vladimir Putin də borclu qalmadı. Putin dəfələrlə bəyan etdi ki, Azərbaycan öz torpağında müharibə aparır, ixtiyarımız yoxdur ki, Paşinyanın müraciəti ilə kömək edək. Bu elə belə məsələ deyildi. Bu proseslərin hamısı analiz olunacaq. Müharibə dövründə cənab İlham Əliyevin sərkərdəlik qabiliyyəti ortaya çıxdı. 30-dan çox beynəlxalq mətbuat orqanına müsahibələr verdi beynəlxalq dildə. Amma ondan çox xalqa müraciəti oldu xalqın dilində. Leksikondan olan sözləri elə ifadə etdi ki, bu sözlər artıq tarixə çevrilib. İrəvan Dövlət Universitetinin Arxeologiya Fakültəsinin dekanı türkoloq Ruben Melkonyan yerli mətbuata açıqlamasında bildirib ki, Türkiyə son proseslərdən üstün tərəf kimi çıxıb. Yeni Sabah az xəbər verir ki, onun fikrincə Türkiyə artıq deyir olmasa da defakto regiondadır. Paşinyan türkdür. Bunu Arpinə Anisyan deyir, o başnazir Nikol Paşinyan onun komandası və parlamentin hakim fraksiyasının türklər olduğunu deyib və onlara qarşı məhz bu nöqtədən çıxış etməyin vacibliyini dilə gətirib. Gəlin bu biabırçılıqdan qurtarmaq üçün bir şeyi sübut edək. Bundan sonra onlara qarşı görülən bütün tədbirlər müxalifətin hökumətə qarşı addımları kimi deyil, Ermənistan xalqının türklərə qarşı hərəkətləri kimi qiymətləndirilsin. O halini itaatsizliyə də çağırıb. Biz burada Ermənistanda Azərbaycan və Türkiyə Milli Məclisi, Azərbaycan və Türkiyə Hökuməti, Azərbaycan və Türkiyə Prokurorluğu, polisi və s. ilə mübarizə aparırıq. Ermənistanda hakimiyyətdə olan bu türklərə qarşı həyata keçirilən bütün tədbirlər hüquqidir. Onlara itaat göstərmək, türklərə itaat göstərmək deməkdir.
Azərbaycan tərəfi 2-ci Qarabağ müharibəsində həlak olmuş 2 erməni hərbçinin meytini Ermənistana təhvil verib. Reportun xəbərinə görə bu barədə Ermənistanın mətbuatı məlumat yayıb. Qeyd edilir ki, onlar bu günə kimi itkin düşmüş sayılırdılar. Bununla da Qarabağda meytləri tapılan erməni hərbçilərin sayı 1232 nəfərə çatıb. Qeyd edilir ki, bunlar itkin sayılan erməni hərbçilərin sayıdır. Ermənistanın Səhiyyə Nazirliyi daha əvvəl müharibədə həlak olmuş 3300-dən çox hərbçinin meytinin ekspertizadan keçirildiyini xəbər verib. Bu gün itkin erməni hərbçilərin axtarışları Şuşada, Hadrutda, Cəbrayılda və Füzuli de devam ettirildi. Türkiye'nin Milliyetçi Hareket Partiyasının lideri Dövlət Baxçalı Şuşada məktəb açmaqla bağlı təklif irəli sürüb. Bununla bağlı MHP lideri öz Twitter hesabında paylaşım edib. Baxçalı bildirib ki, bununla bağlı müəyyən fikirləri var. Əgər Prezident Recep Tayyip Erdoğan icazə verərsə, Azərbaycan Prezidenti hörmətli İlham Əliyev də uyğun görərsə, şəxsən mənim təlimatımla Ülkə Ocaqları EGETİN və Kültür Vakfı tərəfindən Şuşada ibtidai sinif məktəbi inşa etmək hədəfimiz var. Bu məsələdə sahib olduğumuz bütün imkanları səfərbər edəcək və lazım olan işlər təcili görüləcək. Məktəbə dahi bəstəkar Üzeyir Hacıbəylinin adını vermək və 30 yanvar 2021-ci il tarixində bünövrəsinin qoyulmasını istədiklərini qeyd edən Baxçalı təhsilin bir millətin gələcəyi üçün bayraq olduğunu vurğulayıb. Azərbaycan ərazilərinin minlardan təmizlənməsi üzrə Milli Agentliyə Ağdam, Cəbrayıl, Goranboy, Qubadlı, Zəngilan, Tərtər, Xocavənd rayonları və Şuşa şəhəri ərazisində mərmilərin aşkar olunması barədə Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzi sistemindən 11, Dövlət Sərhəd Xidmətindən 1 müraciət daxil olub. Anamadan reporta bildirilib ki, daxil olan 12 çağırış əsasında agentliyin xüsusi mobil çevik əməliyyat qrupları tərəfindən Daxili İşlər Nazirliyinin əməkdaşları ilə birlikdə 22 operativ və təxirə salınmaz əməliyyat çıxışı həyata keçirilib. Aparılan əməliyyat axtarış tədbirləri zamanı 121 ədəd partlamamış hərbi sursat, 19 ədəd piyada əleyhinə mina, 45 ədəd tank əleyhinə mina, 14 ədəd tank əleyhinə mina partladıcısı, 7006 ədəd müxtəlif çaplı patron, 1 ədəd ov tüfəngi və 11 ədəd partlamış mərmi qalığı aşkar olunub. Aparılan əməliyyat axtarış tədbirləri zamanı 6.897.722 kvadrat metr ərazi yoxlanılıb. Agentliyin partlayış qrupu tərəfindən 136 ədəd partlamamış hərbi sursat, 579 ədəd mina və 5 ədəd bombacıq zərərsizləşdirilib. Mina təhlükəsinə dair marifləndirmə üzrə mütəxəssislər tərəfindən 93.602 nəfər mülki şəxs arasında mina təhlükəsizliyinə dair marifləndirmə təbliğatı aparılıb.